Akşamınız xeyirli olsun, hörmətli izləyicilər, həmvətənlilər, hər birinizi salamlayıram. Bir çoxunuz yəqin ki, artıq bilir, məni tanıyır. Adım Elvin Cəbrail. Almaniyada vəkil kimi fəaliyyət göstərirəm və xüsusilə miqrasiya hüququ sayəsində fəaliyyət göstərirəm və bugünkü videomuzun səbəbi bugünlərim Almaniyanın federal qanunverici orqanı olan Bundestagda Almaniyada məskunlaşma və yaxud da oturum şansı adlanan yeni qanunun qəbulu ilə bağlıdır və bu barədə mən istərdim ki, sizə qısa məlumat verim. Çünki bir çox insanlar hal-hazırda fikirləşirlər ki, onlar ümumiyyətlə bu qanunun təsiri dairəsinə düşürlər. Deməli, ilk öncə onu deyim ki, hələ bir çox cavabı bilinməyən suallar vardır və hal-hazırda bunlara cavab vermək mümkün deyil. Amma müəyyən olunmuş artıq qanuna dəyişikliklər vardır ki, bu barədə mən sizə məlumat verəcəm və təəssüf edirik ki, çox önəmli bir yəni qanunun kəskinləşdirilməsi, daha doğrusu ağırlaşdırılması ilə bağlı da bir yeni müddia əlavə olunub qanuna. Bu barədə danışacağıq. İlk öncə bildirim ki, hal-hazırki qanunvericiliyə görə Almaniyada yaşayan və yaxşı inteqrasiya olan şəxslər iki formada inteqrasiya oturumu əldə edə bilərlər. Bunlardan biri o idi ki, Almaniyada 4 il orta məktəbə gedən və yaxud da burada peşə təhsili eləyən şəxslər və yaşları 14-21 yaş arası olan şəxslər Almaniyada inteqrasiya üzərindən oturum əldə edə bilirdilər. Hal-hazır ki, yeni qəbul olunan qanunvericiliyə görə bu yaş həddi artırılır. Yəni, bu daha yəni, pozitiv bir dəyişiklikdir. Yəni, indiyə qədər 14-21 yaşında olan şəxslər inteqrasiya üzrə oturuma müraciət edə bilirdilərsə, bundan sonra həmçinin 27 yaşa qədər olan şəxslər də 27 yaşda daxil bu kateqoriyaya aid edilir və onlar, əgər Almaniyada 4 il, yəni indiyə qədər 4 il idi və indi hal-hazırda həmin o 4 illik orta məktəb və yaxud da peşə təhsili müddəti də 3 ilə indirilir. Yəni 3 il Almaniyada orta məktəbə gedən və yaxud da peşə təhsili edən və yaşları 14 və 27 yaş arası olan gənc yetkinlik yaşına çatmış şəxslər artıq inteqrasiya olunduqlarına görə inteqrasiya oturumuna müraciət edə bilərlər. Əsas deməli qanunun ağırlaşdırıcı məqamı ondan ibarətdir ki, indiyə qədər bu müddia ilə oturma müraciət edən şəxslərdən sadəcə bir şey tələb olunurdu. Onlar Duldungda olmalı idilər və həmin o Duldunga keçdikləri dövr və yaxud da müddət önəmli deyildi. Yəni, onlar yəni, bir aydır Duldunga keçiblər, Duldung ilə yaşayırlar Almaniyada, yoxsa 3 aydır, yoxsa dünənlərim, tutalım ki, qaçqınlıq prosesi bitib və bugündən artıq Duldunga keçiblər. Və həmin o şəxslər də müraciət edə bilirdilər, amma yeni qanun təəssüflər olsun ki, artıq orada bir müddət müəyyən etmişdir. Yəni, 14-27 yaş arası gənclər və Almaniyada artıq 3 ildən çox burada orta məktəbə gedən və peşə təhsili alan şəxslər o halda oturum üçün müraciət edə bilərlər ki, onlar bir il Duldung ilə yaşamış olsunlar. Görürsünüz mü, yəni qanun necə anlaşılmaz bir formada gənc insanların Almaniyaya inteqrasiyasını
çətinləşdirir. Yəni, əvvəllər dediyim kimi, durduğunuz var idisə və fərqi yox idi nə qədər Almaniyada durduğunda yaşamışsınız, birbaşa, yəni o həmin o şərtlərə cavab verirdisə, artıq oturma müraciət edə bilirdiniz. Amma indi qəbul olunan qanuna əsasən, yəni minimum bir il durduğunda yaşamalısınız ki, sizə oturum, inteqrasiya üzərindən oturum verilsin. Bu nə deməkdir? Yəni gənclər, hansılar ki, artıq yeni durduğunda keçiblər, onlar bir il müddətində gecə gündüz qorxaraq yaşamalıdırlar ki, onlar deport oluna bilərlər. Və bu bir illik müddətin də həmin bu qanuna daxil olunması FDP adlanan partiyanın, siyasi partiyanın və hal-hazırda Almaniya hökumətində təmsil olunan partiyanın necə deyək, yəni təkidi ilə qəbul olunmuşdur və bu heç anlaşılmaz bir, yəni heç bir formada anlaşılmaz və qəbul olunmayan bir normadır. Bir tərəfdən Almaniya gənclərin və ixtisaslı işçi qüvvələrinin Almaniya cəlb olunması üçün çalışır və digər tərəfdən də çalışır ki, bu bir illik durduğu müddətini qanuna yeni əlavə edərək insanların bir il müddətində deportunu mümkün etsin. Yəni, bunun başqa bir anlamı yoxdur. Yəni, bir il müddətində Ausländer böhürdüləri, miqrasiya idarələrinə imkan yaradılır ki, bir il ərzində cəhd edin, bu insanları geri göndərin. Baxmayaraq ki, bunlar 14-27 yaş arasındadırlar və baxmayaraq ki, onlar artıq 3 ildən çoxdur ki, burada orta məktəbə gedirlər və yaxud da peşə təhsili alırlar. Yəni, bunu anlamaq çox çətindir və bu böyük problemlər yaradacaq və bir çox insana böyük problemlər yaradacaq. Çünki yüzlərlə, minlərlə insan vardır ki, onlar deməli, yeni durumda keçiblər. Onların azül prosesi yeni tamamlanıb və onlar bir illik durum müddəti göstərə bilməyəcəklər və bu göstərə bilmədikləri təqdirdə bir il idarələrin qarşısı açıqdır ki, onları deport etsin Almaniyadan. Ona görə də indi bugün danışdığımız qanun bugünlərin Bundestagda qəbul olunub və bu ayın 16-sında Bundesrata, yəni ikinci qanun verici orqan olan Almaniyada Bundesrata göndəriləcək və oradan da böyük ehtimal ki, keçəcək və yanvar ayının birindən qüvvəyə minməsi gözlənilir. Yəni yanvar ayının birindən bu yeni müddəalar tətbiq olunacaq. Ona görə də mən şiddətlə tövsiyə edirəm ki, hər kəs özü bu şərtləri yoxlasın. Əgər onlar, yəni təbii ki, keçmiş, yəni hal-hazırda tətbiq olunan və qüvvədə olan qanuna əsasən, əgər onlar 4 il, uşaqları 4 il burada orta məktəbə gediblərsə və yaxud da gedirlərsə, və yaxud da peşə təhsil edirlərsə və yaşları 14-21 yaş arasıdırsa, şiddətlə tövsiyə edirəm ki, onlar yanvar ayının biri olmadan miqrasiya idarələrində 25A maddəsi ilə miqrasiya oturum haqqında qanunun 25A maddəsi ilə oturum verilməsi üçün müraciət etsinlər yazılı formada. Və çalışsınlar ki, onların ərizələri miqrasiya idarələrinə 1 yanvardan, 2023-cü ilin 1 yanvar tarixindən öncə daxil olsun ki, onlara yeni qanun tətbiq olunmasın. Onlara yəni, baş vurduqları, müraciət etdikləri zaman qüvvədə olan qanun tətbiq olunsun. Əgər bu barədə və yaxud da bu işdə köməyə ehtiyacınız olarsa, təbii ki, mənim vəkil xidmətindən yararlana bilərsiniz. Yəni, bu çox önəmlidir. Xüsusilə dediyim kimi, bir illik durduğu olmayan şəxslər. Yəni, bir ildən çox durduğu olan şəxslər isə yəni, yeni qanunun qəbulunu da gözləyə bilərlər problemsiz. Bu birinci əsas məqam. İkinci əsas məqam ondan ibarətdir ki, 5 il Almaniyada
Dolding'la yaşayan şəxslərə şans oturumu və yaxud da şans məskunlaşma sənədi veriləcəkdir. Əvvəllər, yəni dünənə qədər məlum idi ki, 1 yanvar 2022-ci ilə qədər 5 ili tamam olmuş şəxslərə bu aid ediləcəkdir, yeni qəbul olunan qanun. Amma son günlərdə burada bizim insanların xeyrinə qanunda dəyişiklik edildi. Həmin o müddət 31 oktyabr 2022-ci ilə qədər yəni uzadıldı. Yəni artıq 1 yanvar 2022-ci ilə qədər 5 ilə tamam olmuş şəxslərə deyil, yəni 31 oktyabr 2022-ci ilə qədər 5 ili Almaniyada tamam olmuş və Duldung'la yaşayan şəxslər yeni qanundan faydalanacaqlar və onlara yenə də bir neçə gün öncəyə qədər 12 ay üçün nəzərdə tutulmuş şans oturumu deyil, artıq 18 aya qədər, yəni burada 6 ay uzatma olub, yəni insanların xeyrinə, 18 aya qədər etibarlı olan deməli şans oturumu və yaxud da məskunlaşma sənədi veriləcəkdir. Və onlar bu müddət ərzində inteqrasiya üzərindən oturum, normal oturum almaq üçün tələb olunan şərtlərə cavab vermədikləri o hissələri çalışmalıdırlar ki, doldursunlar, yəni boşluqları doldursunlar. Məsələn, onlar 5 ildir buradadır, amma qanunun tələb etdiyi A2 səviyyəsində alman dili bilikləri yoxdur. Və yaxud da özlərini 51%-dən yuxarı yəni keçindirə bilmirlər. Yəni dövlətdən yardım alırlar, ailədə işləyən yoxdur. Və yaxud da Leibniz Deutschland testi tələb olunur, amma onlarda bu yoxdur. Və onlar çalışmalıdırlar ki, bu 18 ay müddətində şans oturumu müddətində həmin o boşluqları doldursunlar ki, onlar sonradan inteqrasiya üzərindən oturuma müraciət edib normal oturum alsınlar və yaxud da normal oturum sənədinə dəyişə bilsinlər. 18 ay müddətində 18 ayın keçməsinə baxmayaraq yenə də inteqrasiya üzərindən oturumun şərtlərinə cavab verməyən şəxslər sanki yenidən yəni öz əvvəlki statuslarına geri dönəcəklər və yaxud da geri çevriləcəklər. Yəni, əvvəllər Duldung'dan yaşayırlar və yenidən onlara Duldung veriləcək. Əgər onlar həmin bu 18 ay müddəti yaxşı istifadə edib və inteqrasiya üzərindən oturum üçün lazım olan şərtləri cavab verə bilmirlərsə. Bu şans oturumu 5 il burada yaşamasına baxmayaraq hansı şəxslərə şamil olunmur? Burada bilməlisiniz ki, Almaniyada cinayət törətmiş şəxslər, baxmayaraq ki, onlar 5 ildir burada Duldung'dan yaşayırlar, Almaniyada cinayət törətmiş şəxslər və öz şəxsiyyəti ilə bağlı, şəxsi məlumatları ilə bağlı yanlış məlumatlar vermiş şəxslər və bununla da öz deportlarının qarşısını alan şəxslər bu şans oturumundan yararlana bilməyəcəklər. Yəni, əgər siz, adınızı, soyadınızı, milliyyətinizi, yaşınızı, ailə vəziyyətinizi yanlış vermişsinizsə və bununla da indiyə qədər deport olunmağınızın qarşısını ala bilmişsinizsə, siz bu kateqoriyaya aid edilmirsiniz və bu qanun da sizə bu səbəbdən şamil edilmir. Yəni, bu məqamda təbii ki, orada müəyyən istisnalar var ki, baxmayaraq ki, siz cinayət törətmişsiniz və üzərindən uzun müddət keçib və baxmayaraq ki, siz özünüz haqqında yanlış məlumat vermişsiniz və buna baxmayaraq çox cüzi hallarda buna baxmayaraq sizin üçün müraciət etmək olar və bunu biz, yəni siz bir vəkillə danışmalısınız, yəni bir ixtisaslaşmış şəxslə danışmalısınız və bunun üçün də təbii ki, əgər şübhəniz varsa mənə müraciət edə bilərsiniz.
Ve biz beraber yoxlaya bilərik ki, sizin bu şans oturumuna müraciət etmək imkanınız var mı, yoxsa yox. Əsas deməli, şərtləri və əsas yenilikləri biz sizinlə danışdıq. Və demək olar ki, bu qanunda təbii ki, sizin üçün maraqlı olmayan bir çox məqamlar da var ki, məsələn, Azul prosesinin daha tezləşdirilməsi, yəni bilirsiniz ki, Azula müraciət edəndən sonra qaçqınlıq statusuna, yəni Federal Miqrasiya İdarəsindən intervyu üçün müddət, yəni aylar sonra gəlir, məhkəmə işləri aylar sonra, hətta illər sonra baxır. Yəni bu Azul prosesinin tezləşdirilməsi üçün müəyyən dəyişikliklər var və s. Amma bunlar sizi, düşünürəm ki, maraqlandırmır. Əsas maraqlı olan hissələri mən sizinlə paylaşdım. Və əsas təbii ki, ən önəmli dəyişiklik, yəni o ard-arda dulduğuna burada yaşamağa, Almaniyada yaşamağa məcbur edilmiş şəxslərə, əcnəbi vətəndaşlara artıq bir növ şans verilir ki, onlar öz qeyri-müəyyən və qanunsuz sayılan belə desək, oturumlarını qanuni oturma çevirsinlər. Mən indi suallara baxmaq istəyərdim. Xalid bəyin sualının bu qanunla heç bir aidiyyəti yoxdur. Aufenthaltsgestattung'da olan şəxslər, Hüseyin bəy sual verir ki, onlara da şamil olunur mu? Aufenthaltsgestattung'da olan şəxslər, o şəxslərdir ki, onların azül prosesi, qaçqınlıq prosesi hələ davam edir, hələ yekunlaşmır. Ona görə də o şəxslər ilk öncə qaçqınlıq proseslərinin bitməsini gözləməlidirlər və ondan sonra müraciət edə bilərlər. Və təbii ki, söhbət 27 yaşa qədər olan şəxslərdən gedirsə, onlar hətta yəni bir ildə durduğunda yaşamalıdırlar ki, onlar bu qanunun yeni şans oturumundan istifadə etsinlər. Amma təbii ki, Aufenthaltsgestattung'da yaşayan şəxslər tez bir zamanda yəni ərizələrini geri çəkə bilərlər qaçqınlıqla bağlı və durduğun statusuna keçə bilərlər və ondan sonra 27 yaşa qədər olan şəxslər dediyim kimi bir il durduğunda yaşamalıdırlar ki, onlar qanuna, yəni inteqrasiya üzərindən oturma müraciət edə bilsinlər. 27 yaşdan sonraki şəxslər isə bir illik gözləməyə məcbur deyildirlər. Normal oturum verilmir, Aysu xanım. Normal oturum verilmir. Orada dediyim kimi şans oturumu verilir. Şans oturumu duldumdan daha yaxşı oturumdur və normal oturumdan aşağı oturumdur. Yəni, duldumdan normal oturumun arasında olan bir oturum növüdür, statusudur. Yəni, o deməkdir ki, yəni bu 18 ayda şans oturumunun ərzində siz özünüzü göstərməli, inteqrasiya olunduğunuzu sübut etməli, dil sertifikatı və s. və ilaxır və ondan sonra normal inteqrasiya üzərindən oturuma keçməlisiniz və ya keçə bilərsiniz. Yox, əgər elə bəri başdan siz inteqrasiya üzərindən oturum almaq üçün şərtlərə cavab verirsinizsə, şans Aufenthaltına oturumdan müraciət etməyə ehtiyac yoxdur, elə birbaşa inteqrasiya üzərindən oturuma müraciət edə bilərsiniz. Sualınızı başa düşmədim, Hüseyin bəy. Durdum, yox, 6 aylıq alışveriş alanları necə? 6 aylıq alışverişin adı nədir? Yəni, onun adı önəmlidir, vaxtı önəmli deyil. Sabir bəy sual verir. Məhkəmədən rədd almışam, 6 ay öncə işləyir. 6 ay öncə işləyirəm, ev var, AİK var, mənə şamil olunur mu bu qanun? Olursa, öncədən nəsə etmək gərəkdir ya yox, öncədən təşəkkür. Siz əgər övladınızla birlikdə, yəni ailənizlə birlikdə Almaniyada yaşayırsınızsa və 6 ayınız tamam olubsa,
Hazırki qanunvericiliyə görə inteqrasiya üzərindən oturma müraciət edə bilərsiniz. Təbii ki, Living in Deutschland testi də tələb olunur, yəni onu da bilməlisiniz. Ya Einbürgerungs test, ya da Living in Deutschland testi. Bunlar varsa və 6 ildir burada yaşayırsınızsa, birbaşa müraciət edə bilərsiniz inteqrasiya üzərindən oturma. Yox, əgər 6 ili doldurmursunuzsa, yeni qanun qəbul olunandan sonra bu 6 il olacaq 4 il. Yəni, bu da əsas dəyişikliklərdir, yəni müsbətə doğru, bunu mən vurgulamağı yaddan çıxartdım. Yəni, 27 yaşdan yuxarısınızsa və ailənizdə kiçik, az yaşlı uşaqlarla birlikdə Almaniyada yaşayırsınızsa, siz əvvəllər indiki qanun vericiliyə görə 6 il idi, yəni indi isə yeni qanundan 4 ilə indirilir həmin o 6 illik müddət. Yəni, 4 il Almaniyada yaşamışsınızsa və dediyiniz kimi A2 sertifikatınız varsa, dediyimiz test nəticəniz varsa, yəni 50%-dən yuxarı öz xərclərinizi özünüz qarşılaya bilirsinizsə, yəni işləyirsinizsə, yarım ştat da olsa, cinayət törətməmişsinizsə, yəni özünüzlə bağlı məlumatları yanlış verməmişsinizsə, artıq yeni qanuna görə siz birbaşa inteqrasiya üzərindən oturma müraciət edə bilərsiniz. Yox, əgər subaysınızsa, hazırki qanun vericiliyə görə 8 ildən sonra inteqrasiya üzrə oturma müraciət etmək olurdu, amma yeni qanundan o 8 illik müddət endirilir 6 ilə. Dediyim kimi, Aufenthaltsqüsse Gestattung olanlara bu şamil edilmir. Əgər subaysınızsa, Hüseyin bəy, subaysınızsa və 7 ildir buradasınızsa və Aufenthaltsqüsse Gestattung ilə yaşayırsınızsa, və digər şərtlərə də cavab verirsinizsə, təbii ki, sizin yerinizdə olsam, ərizəmi geri götürərdim, qaçqınlıqla bağlı ərizəmi geri götürərdim ki, yəni birbaşa avtomatik olaraq duldum statusuna keçəsiniz və duldum statusuna keçdikdən sonra da inteqrasiya üzərindən oturma müraciət edə bilərsiniz birbaşa. Məhkəmələr isə vəkilinizə deyin, sizin adınızdan şikayəti geri götürsün. Və təbii ki, yəni belə işlərdə məhkəmədən işi geri götürməmişdən öncə ilk öncə miqrasiya idarəsi ilə danışılmalıdır və onlardan təminat almalı ki, yəni mən ərizəmi geri götürürəm, geri götürəcəyim təqdirdə mənə oturum verəcəyinizə söz verirsinizmi və yaxud da hər hansısa bir problem görürsünüzmü mənim inteqrasiya üzərindən oturma keçirməyimdə, onlar hə desələr və yaxud da təsdiqləsələr. Ondan sonra məhkəmədən deməli iddianızı geri çəkə bilərsiniz. Aysu xanım sual verir. 5 il buradasınız. Nə zaman işləyirsiniz mi hal-hazırda? Əgər işləyirsinizsə, 5 ildə buradasınızsa, ailədə kiçik yaşlı uşaq varsa və birgə yaşayırsınızsə, bir evdə yaşayırsınızsa, dediyim kimi sizdə yəni qaçqınlıqla bağlı ərizənizi geri götürə bilərsiniz və avtomatik olaraq dulding statusuna keçəcəksiniz və duldinga keçdikdən sonra da dediyim kimi inteqrasiya üzərindən oturma müraciət edə bilərsiniz, sizin haqqınız yaranır oturum. Yəni dediyim kimi yanvarın birindən. İndiki qanunvericiliyə görə 6 ildir, amma siz 5 ildir buradasınız, amma yeni qanun qəbul olunandan sonra yanvarın birindən artıq siz müraciət edə bilərsiniz. Dediyim kimi, belə işlərdə yəni, özünüz yox, yəni, yaxşı olar ki, ən azından vəkilin yarım saatlik konsultasiya xidmətindən yararlanasınız və dəqiqləşdirəsiniz. Yəni, dediyim kimi, Hüseyin bəy, dedikləriniz varsa B1, B2, Living in Deutschland, o zaman problemsiz müraciət edə bilərsiniz. Arif bəy sual verir. 7 ildir Almaniyada yaşayırıq, bütün məhkəmə proseslərini uduzmuşuq. 1 illik Ausbildung bitirmişəm, indi 3 illik Ausbildungun 3-cü ilindəyəm. Ausbildung duldunqla yaşayırıq. Və ondan sonrası görsəmdir məndə ən azından. Bilmirəm, sual vermişsiniz yoxsa yox.
Yani Duldung'un farkı yoktu. Ausbildung Duldung olsun, Beschäftigung Duldung olsun veya da normal Duldung olsun. Yani hansı Duldung olur olsun. Esas çalışım ki light Duldung deyilen bir şey var. Yani yüngül Duldung. O verilir şəxsiyyətin müəyyən olunmayan şəxslere. Yani xarici, əcnəbi şəxslere. Hansı şəxslər ki, nə pasport təqdim ediblər, nə etibarlı hər hansısa bir şəxsiyyəti təsdiq edən sənəd təqdim ediblər, onlara bu şamil olunur. Normal Duldung olan şəxslər, Ausbildung Duldung, Beschäftigung Duldung olan şəxslər onlara şamil olunur. Arif bəy, 7 ildir buradasınızsa dediyiniz kimi, yəni ailədə kiçik yaşlı uşaq varsa, hətta hazırki qanunvericiliyə görə də siz inteqrasiya üzərindən oturma müraciət edə bilərsiniz. Amma dediyim kimi, yəni o inteqrasiya üzərindən oturum almaq üçün gərək minimum A2 sertifikatınız olsun və yaxud da A2 dil bilikləriniz olsun, Lebelin Deutschland testiniz olsun və işləyirsinizsə, deyirsən yazmışsınız işləyirsiniz. Yoxsa işlədiyinizi yazmamışsınız. İşləmirsinizsə, təbii ki, bu qeyri-mümkündür. Gələ 50%-dən yuxarı xərclərinizi özünüz qarşılayasınız. Bunlar olduqdan sonra təbii ki, müraciət edə bilərsiniz. Hətta yeni qanuna görə artıq bu 6 ildən sonra mümkün olacaq və yaxud da uşaqlar varsa ailədə 4 ildən sonra. Nəzakət xanım, sualınız bizim qanunla ayət bağlı deyil, amma yenə də cavablandırmaq istərdim. 63 yaşından Almaniya, Alman dili müəllimi kimi Almaniyaya gəlmək demək olar ki, qeyri-mümkündür. Yəni, təbii ki, qanunda heç bir problem yoxdur, amma sizin gəlməyiniz faktiki olaraq qeyri-mümkündür bu yaşda. Seyid bəy sual verir. Biz 3 il 8 aydır buradayıq. Məhkəmədən rədd aldıq. Təzəcə Duldung vurdular. Tibb diplomum var. Təsdiqinə göndərmişəm. İşləyirəm də. Bir Libinin doğrusunant var. Necə düşünürsünüz? Öncədən təşəkkürlər. Seyid bəy, bir 4 ayda səbr etsəniz və deport olunmasanız, sizin 4 iliniz burada tamam olur Almaniyada və belə başa düşürəm ki, uşaq da var sizdə, yəni ailədə yetkinlik yaşına çatmayan övlad varsa və birlikdə yaşayırsınızsa, siz bu şərtlər altında birbaşa inteqrasiya üzərindən oturma müraciət edə bilərsiniz. Yəni şans oturma almaq üçün sizdə 5 il tamam olmadığına görə, siz bu qanunun təsir dairəsinə düşmürsünüz. 4 aydan sonra dediyim kimi birbaşa normal inteqrasiya üzərindən oturma müraciət edə bilərsiniz. Rəşad bəy yazır, bir şey xahiş edin, bölümünə təcili mənim sənədlərim getməlidir. Şükürəm üçün kimsə kimi. Okey, bunun bizim qanunla əlaqəsi yoxdur. Bu qədər dostlar, əziz həmvətənlər, əziz Almaniyada inteqrasiya etmək istəyən və yaxud inteqrasiya etmiş və normal oturma keçmək istəyən şəxslər, deməli, qanunda əsas dəyişiklikləri mən sizə anlattım. Ümid edirəm ki, bəzilərinizə faydalı olmağa çalışdım və faydalı olacağım. Hər birinizə uğurlar arzu edirəm və əgər sizə nə zamansa bu sahədə yardım edəcək bir ixtisaslaşmış şəxs və yaxud da ixtisaslaşmış şəxsin məsləhəti lazım olarsa, buyurub mənə sizə məlum olan kontakt vasitələri ilə yaza, zəng edə bilərsiniz, əlaqə saxlaya bilərsiniz. Təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın.